Aziz ve değerli izleyicilerim, kanalıma hoş geldiniz. Bugün sizlerle birlikte toyuq salatı hazırlayırıq. Bunun için evvelce 2 cüt toyuq sinesini duz atılmış suda kaynadırıq. Daha sonra ise pişmiş toyuq sinelerimizi gördüğünüz gibi bu şekilde çengel vasitesiyle çok asan bir formada didikleyirik. Bütün toyuq sineleri didildikten sonra təqribi bir ovuç kadar boz götürürük. Ve onları ne küçük ne de büyük olmayacak şekilde hisselere ayırırıq. Daha sonra ise toyuq sinelerimizin üzerine elave edirik. Qozları elave ettikten sonra sıra gelir qarğıdalı konservasına. Onu da qeyd edim ki, istifadə etdiyim qarğıdallar özümün mövsümündə hazırlamış olduğum qarğıdalı konservasındandır. Əgər onun videosunu izləməyənləriniz varsa, linkini videonun altındakı açıklama hissəsində paylaşacağım. Oradan baxa bilərsiniz. Qarğıdalları əlavə etdikdən sonra üzərinə biraz mayonez, daha sonra isə zövqə görə biraz duz və istiot əlavə edib qarışdırırıq. Qarışdırdıqdan sonra isə artıq salatımız servis etməyə hazırdır. Gördüyünüz kimi istəsəniz kənarlarını şüitli formasında, istəsəniz də nar ilə bəzəyə bilərsiniz. Bu tamamen sizin öz zövqünüzə qalmış olsun. İnşallah videom sizlər üçün faydalı olmuşdur. İzləyənlərinizdən göz haqqını halal etməyini xahiş edirəm. Və əgər videonu bəyəndiyseniz like etməyi, hələ də kanalıma abunə deyilsəniz, abunə olub zil işarəsini açsanız, şad olaram. Sağ olun, sağlıqla qalın, gəlin videolarda görüşənə dək.